Мне страшно. Это я словил. İsmail balıq tutub gətirib yekədir. Belə görsənməyənə baxma. Amma hələ nəfəs alır. Mən bunu hələ hazırlaya bilmərəm, hoppanacaq. Почему? Halaldır. Moy mujik. Balığı təmizlədim. Bir təhər, çünki heç sevmirəm balıq təmizləməklə, heç aram yoxdur. Balığın özünü amma çox sevirəm. Belə içində kəsdim, nə lazım idi hamısını çıxartdım, tökdüm. Yavaş-yavaş balığı hazırlamağa başlayıram. Spetsiyaların da duzunu vurdum. Başını kəsəsi oldum balığın, çünki жарёнка sığmayacaqdı. Ona görə başını kəsdim, onsuz da yeymirik biz də başa. Я как прыгнет. Bizdə balığı iki uşaq sevmir. Anişanla İsmail balığı yemir, ümumiyyətcə yemir. Amma digər hamı ailəcə yeyir. Мама, Ay can. иди сюда. На, мама. O birisilər də balıq yemədiyi üçün doyunda biraz qaçıqqa qızartdım. Əlavə yemək var idi, amma qaçıqqa da istədilər. Ona görə onlara qaçıqqa qızartdım yanlarında. Belə balığımız hazırdır.